Tanınmış fitness məşqçisi Kamil Zeynalı saxlanılıb. Yeniyabaz.com'un Qafqazinfo'ya istinadən verdiyi xəbərə görə, Kamil Zeynalı bugün Göygöl rayonu ərazisini işğaldan azad edilən ərazilərə getməyə cəhd edib. Lakin ona ərazidə xidmət aparan polis əməkdaşları tərəfindən icazə verilməyib. Bundan sonra Zeynalı polisin qanuni tələbinə tabi olmayıb. O, saxlanılaraq Göygöl rayon polis şöbəsinə gətirilib. Onun barəsində toplanan materiallar Göygöl rayon məhkəməsinə göndərilib. Hazırda barəsində məhkəmə qərarının çıxarılması gözlənilir. Qeyd edək ki, Kamil Zeynalı ötən ilin mart ayında xırda xuliqanlığa görə 2020-ci ilin may ayında karantin rejimini pozduğu üçün. Oktyabr ayında isə Azərbaycan ordusunun yer dəyişməsi zamanı hərbi texnikaları videoya çəkərək yaydığı üçün saxlanılıb və hər birində 10 sutka həbs edilib.